Aviauçuşlarda biznes və qənaət siniflərinin olduğunu bilirik. Biznes bahalı, qənaət isə ondan daha ucuzdur. Amma bununla yanaşı hər bir sinifin bronlama kateqoriyaları da var. Aviaşirkətlər həm biznes, həm də qənaət sinifləri üzrə biletləri bir neçə kateqoriya üzrə satışa çıxarırlar. Ona görə hətta qənaət siniflərində belə qiymətlər fərqlənir. Burada kateqoriyalar ekonomda 12-14 sinifə, biznes isə 4-5 sinifə bölünür. Hər bir ekonom kateqoriya, belə deyək, 8-10 bilet satıldıqca bilet bir qədər bahalaşır. Bu demək olar ki, bütün dünya praktikasında var. Bu, aviakampaniyaların öz daxili qiymət siyasətləridir və bununla da öz ucuz satdıqları, vaxtında ucuz satdıqları biletlərin sonradan yerlərin az qalarkən baha satdıqları biletlə kompensasiya eləyib, yəni zərərdən qurtulmuş olurlar. Şirkətlər bu kateqoriyaları biletlərin üzərində şərti olaraq hərflərlə işarə edirlər. Kateqoriyalar biletin güzəştli, turistik, uşaqlar üçün olması və digər şərtləri əks etdirir. Təyyarədə oturacağın əvvəldə və ya sonda olması da bu kateqoriyalardan asılıdır. Aşağı kateqoriyalı ekonom siniflər müstəsna hallarda qaytarılmır, yəni dəyişdirilmir. Ən bahalı kateqoriyaya aid olan ekonom klaslar cərimə ilə qaytarılır, cərimə ilə dəyişilir. Ancaq bu da bəzi istisna aviakampaniyaları var ki, bahalı ekonom klaslarını cərməsiz qaytarmaq olur, cərməsiz dəyişdirmək olur. Bu da hər bir halda uçuşdan öncə olmalıdır. Bu dəyişdirilmələr, qaytarılmalar uçuşdan öncə olmalıdır. Biznes klasda isə, biznes klasda 4-5 kateqoriyalara bölünür. Biznes klasında ucuzluq kateqoriyası var, bahalı kateqoriyası var. Ucuzluq klas alındığında bahalığa doğru gedir. Yalnız biznes siniflərinin bahalı kateqoriyalarında bileti cərməsiz dəyişmək mümkündür. Qənaət siniflərində isə qiymət baha olduqca, ən yaxşı halda cərmənin məbləği aşağı düşür. Həmçinin kateqoriya təyyarə salonunda qidanın verilib-verilməməsi, əlavə yükün ayrılıb-ayrılmaması ilə də bağlıdır. Ona görə də bronlama kateqoriyaları qiymətlərə birbaşa təsir edən amildir. Xanım Nağıyeva, Vüsal Vidədoğlu, Əfqan Poladlı, Azərtac.